Rasim Balayevin səhhətində problem yarandı. Xəstəxanaya yerləşdirildi. Bununla bağlı açıqlamanı xalq artisti özü verib. O deyib ki, hazırda xəstəxanada müalicə alır. Ötən gün əməliyyat olundum. Mədəmdə polip vardı. Həkimlər onu götürdülər. Hazırda yaxşıyam. Bugün son yoxlanışlardan keçib evə buraxılacağım. Onu da deyək ki, Rasim Balayev 8 avqust 1948-ci ildə Axsu rayonunda anadan olub. Xalq artisti 2 ay əvvəl səhhətində yaranan narahatlığa görə oroloji əməliyyat olmuşdu.